Ətraflı Prezident İlham Əliyev avqustun 29-da paytaxtın Nəsimi rayonundakı 46 saylı tam orta məktəbin əsaslı təmir və yenidən qurma işlərindən sonrakı vəziyyəti ilə tanış olub. Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafının sürətləndirilməsi istiqamətində məqsədi yönlü tədbirlər ardıcıl olaraq həyata keçirilir. Xüsusi dövlət proqramında nəzərdə tutulmuş tədbirlər planına uyğun olaraq orta məktəblərin ayrı-ayrı təhsil ocaqlarının maddi-texniki bazası möhkəmləndirilir, təhsilin keyfiyyətinin yüksəldilməsi məqsədi ilə ən müasir infrastruktur yaradılır. Yeni dərs illər əfəsində respublikanın hər yerində olduğu kimi paytaxtda da eləcə də ətraf qəsəbələrdə orta məktəb binaları yüksək standartlara uyğun şəkildə yenidən qurulur və lazımi avadanlıqla təchiz edilir. Təhsil müəssisələrinin ərazilərində abadlıq işləri həyata keçirilir, yaşıllıq zolaqları salınır. Prezident İlham Əliyev paytaxtın Nəsimi rayonundakı 46 saylı tam orta məktəbin əsaslı təmir və yenidən qurma işlərindən sonrakı vəziyyəti ilə tanış olmaq üçün bura gəldi. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Bala Butalıbov görülən işlərlə bağlı dövlət başçısına məlumat verdi. Qeyd edək ki, 46 saylı tam orta məktəbin binası 1969-cu ildə inşa olunub. 4 mərtəbədən 65 sinif otağından ibarət məktəb 1560 şagird yerlikdir. Yeni dərs illər əfəsində məktəbin bütün sinif otaqları ayrı-ayrı fən kabinetləri əsaslı şəkildə təmir edilib, lazımi avadanlıq və ləvazimatla təchiz olunub. Məktəbdə vergilər mövzusunda dərslərin keçirilməsi üçün xüsusi kabinetlər də yaradılıb. Məktəbdə ən müasir istilik və işıqlandırma sistemləri quraşdırılıb. Ətraf ərazilərdə abadlıq və quruculuq işləri həyata keçirilib. Prezident İlham Əliyev sinif otaqlarını gəzdi, fən kabinetlərində yaradılan şəraitlə yaxından tanış oldu.